Hava soyuqdur, bilirəm. Amma bir isinmək lazımdır. Ailənizin televiziyası Xəzərdə bir istilik gələcək sizlərə. Həftənin neçənci? Birinci günü başlayır 5-də 5. Çayım buradadır. Siz də özünüz üçün qəşək bir çay süzün. Başqa kanala baxmaq yox. Bizim Xəzərə baxın. Ailənizin televiziyasında nə olacaq? Nə göstərəcəyik? Təbii ki, balaca nəvənizi, balaca uşaqlarınızı, əli uşaqlı analar var. Ailə üçündür bu proqram və hörmətli tamaşaçılar, gözəl bir əyləncə, gözəl bir şov sizlərə bu axşam da təqdim edəcəyik. Belə bir şey deyim ki, çox soyuqdur, tələsin evə. Evdə nəsə lazımdır, xanımınıza zəng çalın ki, evə nə lazımdır. Gəlin evdə, qəşəng bax beləcə oturacaq var, yumşaq kreslovuz var. Əyləşin, televizorunuzun qarşısında bizə baxın. Gec gəlməyin, ha, birdən, yəni 11, 1, 2, proqrama da baxa bilməyəcəksiniz və çöldə qalacaqsınız. Çox xanımlar kişi evə gec gələndə çöldə saxlayır, o bəzi xanımlara aiddir. Amma yaxşı kişi də tez gəlməlidir evinə, evində, yəni onun uşaqları xanımı gözləyir. Hörmətli tamaşaçılar. Bugün çox maraqlı şov, maraqlı faktlar var, 5-də 5 heyəti bunu hazırlayıb təqdim edəcək, sürprizlər var, elə anlar, elə şok anlar var ki, onları təqdim edəcək, deyəcəksiniz, bunu haradan tapdılar, necə oldu, belə bütün bunların hamısını görəcəksiniz. Bilirəm, hava soyuq olanda da gələcəksiniz, yağış yağanda da gələcəksiniz, hər dəfə bu aqsaqqalı burada görəndə deyirəm, nə əcəb, deyir zar, bir bənd şeir deyim. Biraz bəlkə tutuzdurdum. Deyirəm, bu yaşa qədər alınmadı, tutuzdurmaq alınmadı. Bu yaşdan sonra nə tutuzdurmaq, nə alınmaq? Deyir, yox, zar. İstəyirəm bir sevgidən şeir deyim. Deyirəm ki, bu yaşda nə sevgidən? Deyir ki, hər bir yaşda insan sevir. Xoş gəlmiş. Zar müəllim, çox. Əvvələ mən burada əyləşən bütün insanları, televiziya tamaşaçılarının hamısını salamlayıram, səni xüsusən. Ona görə ki, gözəl veriliş aparsınız, istedadlara yol açırsınız. Neçə-neçə istedadlara siz meydan vermişsiniz, həm də ən əsası küsürləri başlayırsınız. Bundan gözəl nə ola bilər? Bugün mən sevgidən bir şeyi xahiş edən, bir iki bənd. Yox, elə indi bu, musiqi nədir? Mən Zəlimxanın bir şeiri ilə başlamasını xahiş edirəm. Müşayiət edin, xırda-xırda. Xahiş edirəm. Yaradan heç nəyi tək yaratmayıb, çəməni bulaqla qoşalaşdırıb, İlhamı şeirlə, ürəyi sözlə, nəğməni dodaqla qoşalaşdırıb. Həyata can verir qəlbin səsləri. Dünya unutmayıb duyan kəsləri. Ürəkdə yaşayan müqəddəsləri alışan ocaqla qoşalaşdırıb. Dəli könül, yenə sevgi inan var. Gözdə həsrət, aramızda duman var. İnam ölüb, bir quruca güman var. Xatirələr varlığında zamandır. Qayıt gülüm, qayıt tez gəlamandır. Dost yolunda, sıldırımda izim var. Günəş boyda alovum var, közüm var. Mənim sənə bir xəlvəti sözüm var. Yaşamağım bir quruca gümandır. Qayıt, qayıt gülüm, qayıt tez gəlamandır. Nəfəsində lalə nərgiz ətri var. Baxışında o günlərin xətri var. Elbürüsün qayıt kəlməsi var. Bu nə sevgi, bu nə inam, amandır, qayıt gülüm, qayıt tez gəl, amandır. Çox sağ olun. Şairin adı. Yox, Zəlimxandan dediniz siz. Yox, Zəlimxandan o musiqiyə görə dedim, o şeiri dedim ki, yəni, yox, Zəlimxanın çox birinci bən. Yox, mən, qardaş, elə bildim, Zəlimxan dediniz, dedim, Zəlimxan mənim də efir vasitəsində. Salamlayırıq, yox. Kisin ondan dedi, sonra. Adınız sizin necədir? Natiq. Natiq, mənim, əyləşin. Zəlimxandan dedim, bir de Elbustan. Gələndə növbətə və da mənə şiir sad istəməyin. Artıq plan doldu. Alqışlayaq. Başqa bir qonağımız da var. Haradadır? Bugün harada oturub o? Biləsuvardan gəlir. Hər dəfə eləşəsə bir ağız oxuyayım. Deyirəm, bir ağız oxumaqla populyarlıq əmələ gəlmir. Hə? Valla qardaş o deyil. Mobil telefonuma efirdən çıxan kimi hamı zəng çalır. Zəng çalır. Zahar, nə ola bir ağız gəlim oxa. Bir ağız, bir ağız efiri bütün bir ağızla doldurmaq olmaz ki. Hörmətli tamaşaçılar, bugün doğrudan da çox maraqlı, dəyərli qonaqlarımız var. Onları studiyamıza dəvət edəcəyik və ondan sonra şov başlayacaq. 5-də 5 daha baxımlıdır bu vaxtla.
5'də 5 daha baxımlıdır canlı. Heyət burada olmaqla 5'də 5 daha baxımlıdır. Bu qədər gözəl tamaşaçılar burada gəlib əyləşib tamaşa etməklə. 5-ci gün yadınızdadır. Hamı deyir ki, bu nətər ola bilər? Bu bir ana o cürə dünyaya gətirə bilər övladı. Bu nətər ola bilər? Başqa ana, başqa ata. Amma oxşarlıq bu qədər də olarmı? Namiq Qaraçuxurun oxşarını, səs də, avaz da, hərəkət də, belə mən oxşarlıq görməmişdim. Bütün şəhər, bütün Azərbaycan onlardan danışır. Gəlin keçək 5-ci günə, nəzər salaq, sonra bugün nə olacaq, hamısını bala-bala təqdim edəcəm. Ailənizin televiziyasında baxmalı çox şey olacaq. Yenə də bərbaşdan söz verirəm ki, qəşən bir çay süzün, televizora yaxın əyləşin. Və tamaşa edin. Namiq qardaş, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüz olsun. Çox soyuqdur, belə hamısı. Keçən dəfə... Mənə elə bildim, bura da soyuqdur. Elə bildim, çöldəsiniz. Elə bildim, studiyadır. Üstü bağlıymış buranı. Altdan üstündən nəqtər giymişsiniz. Mən qədər, yox, yaxşıdır. Yaxşı açdıqlar. Mana xanım, haradaydınız? Mən bilmirəm, niyə bilmirsiniz ki, uşağım var, 3 aylıq oğlum oldu. Çox sağ olun. Üçüncüyə Azərbaycan adı qoyun. Siz çox məsuliyyətli bir sual verdiniz mənə və inşallah olanda fikirləşərik. Gedəndə atamdan soruşum, görüm buna məsələdir. Nə? Ha, mən eşkümə işləndirəmişəm, o yalan demə. Oxşarım çıxmışdı bura, onu bizdə. Ha, eşittim. Atazan Hilal kişiydi də. Ha, Hilal kişi. Efir vasitəsilə Hilal kişinə salamlayırıq. Ataşdan gəldi, mən də çaşdım. Dedim, ha, bu Namiq Qaraçuxurludur. Görmüsünüz? Buna oxşuyur Namiq qardaşı. Kopya. Mən eşitmişəm, açıqı veriliş gedə-gedə mənə yazırdılar ki... Açıb baxmadınız, elə yox, elə bir yerdə... Görəmədi. Yox, görə bilmədi. Nə inirsən, ay, zavrdur. Maykada oynayacaqlar bugün. Olur mu? Hə, dayan görüm, hə? Sizi elə belə çağırmamışam, dayan görüm, mənə səbləşdirmə. Qış, zamanda... Necə? Zavr şarba qalsın. Elə bir ki, evinizdəsiniz, da, uşaqlar. Çıxardım deyirəm. Ne olur, efirdə yiyin. Ne olur, efirdə olandı. Çıxardı, sonra dəqiqədə bir uşağım. Tamısını çıxar, tamısını. Güllər üstə uçub qaçan bir qayğısız kəpənəkdir. Çiçəklərin arasında sənə şirin bir diləkdir. Namiqdə belə bir xüsusiyyət var, o gözəl müsbət xüsusiyyətdir. Aparıcını, hər aparıcını tərif eləmir. Tərif eləyəndə də işi düşür, tərif eləyir. Bugün nədənsə də tərif eləmədi məni. Bilirsən niyə? Niyə? Çünki bizim hörmətli saytlarımız izləyirlər verilişləri və işitdiyimə görə verilişlərin birində belə bir ifadə işlətmişsən ki, Namiq gələndə mənə tərifləyir ki, onu ilişməyir. Və bunu biraz şişirdib mediada yaymışlar ki, zaur. Namiqi yalançı adlandırdı filan, belə bir başlıqla güzəlmişlər, hə. Bir vaxtı öldü mənim tamım yatan araqlarım, Kəman işgəncə zülüm verdi mənə oçaqlarım, Düşünürdüm daha gülməzdi sevinməz ürəyim, İndi düşmür yadıma acınacaqlı qabaqlarım, Düşünürdüm daha gülməzdi sevinməz ürəyim, İndi düşmür yadıma acınacaqlı qabaqlarım. Sən, məni həyata bağlayan kəs yenidən sənsən Yaradan içimdə həvəs yenidən sənsən Mənə bəxş edən kəs nəfəs yenidən sənsən Sədəfi ismətə dürdanə gözəz Yox, yox, valla, orijinalla Hər bir ifaçının səslərinin adı var da, tenor, bariton, bas Bunların tembrları doğrudan bir-birinə yaman oxşuyur. Yaş fərqləriniz var, dostlar? Yaş fərqləriniz var? Mən Cabanam, Namiq qardaşım. Namiq qardaşım. Namiq qardaşım. Namiq qardaşım. Elman, neçə yaşın var? 5-6 yaş fərqimiz var. Sən neçə yaşın var? 36-dır. Hələ, hələ, 30, hələ, belə, 36. 30-dır, sən də. 6 yaş fərqim. Kini də subaysız da, sən də subaysan qardaş. Bəli, bəli. Nə? Manerələr. Ay, manerələr də oxşuyur. Mana xanım və Namiq orijinal. Gəlin, gəlin bir canlı bir ifa. Gözüm yoldadır, bularım səsdə. Yer gəlməsə dərd gələr üst üstə. Arzum onun bir daha görməkdir. Dərmanını arzulayar xəstə.
sevdaya dözer mi zarif bir çiçek? Sen güven arkalan yalnız sevgiye. Dünyada sevenler galip gelecek. Dedim senin arzu dileydi. Çağır yine neyli yerem kömeydi. Daha bir kaşla sıkma giden üreydi. Elmana da girişmek istiyorlar. Elmana da girişmek istiyorlar. İçimiz sen değişmek istiyorlar. Canan odur naz elesin aşıga. Meyhan eylem keçirdey müsabıga. Elmanı çok benzediler namiga. Çölde görüp görüşmek istiyorlar. Çölde görüp görüşmek istiyorlar. Tamaşaçılar değişmek istiyorlar. Tamaşaçılar değişmek istiyorlar. Akşin! Ensemble hamısı buradadır.